Bütün Ukrayna Rusya'ya birleştirilsin. Rusya medyası haber verir ki, bunun LDP'nin rehberi Vladimir Zelenski bildirir. O deyir ki, Lugansk Halk Respublikası ve Donetsk Halk Respublikası'nın tanınması heç nəyi değişmeyecek ve Ukrayna'da Rusların korunmasına kömək etmeyecek. Bu sadece olarak yeni sanksiyalara sebep olacak. Komünist Obukov ise RIA Novosti'ye bildirib ki, Rusya Federasiyası Komünist Partiyası fevralda Lugansk Halk Respublikası ve Donetsk Halk Respublikası'nın tanınması ile bağlı Prezidentin müraciət layihəsinə baxmalı Dövlət Duması Şurasına təklif edəcək. Zelenski isə bütün Ukraynanı Rusiyaya birləşdirməyə təklif edir və əlavə edir ki, onun partiyasının bütün üzvləri bu fikri dəstəkləyirlər. Liberal Demokrat Partiyasının mövqeyi ondan ibarətdir ki, bütün Ukrayna yenidən Rusiyanın tərkibinə daxil olmalıdır, deyə Zelenski bildirir.